Xədicə Məlikəni yatırdırdı, dedi ki, Məlikə, sən qorxma, sən yat, səhər duranda mələklər bacanınızda çörək salacaq. Məlikə gözünü yumub yatdı, amma Əhməd hələ də anası ilə birlikdə oyaq idi. Birdən bacadan bir səs gəldi, bir gübrüz səs gəldi. Xədicə və Əhməd qorxaraq qaçdı. Torbanın içini açdı, torbanın içində çoxlu yemək və pul çıxdı. Bu vaxt Məlikə oyandı və dedi, ana, nə oldu, mələklər bacamızdan çörək saldı. Xədicə dedi, hə qızım, amma mələklər yox, baban Cəmaləddin. Bundan sonra onlar yiyib şad xürrəm yatdılar. Yaşanmağa başladılar. Aha, sən nəticən nədir burada? Əhməd ömrəni tutacaqsın. Burada... Nə nəticəyə gəldin? Bu hekayədən ona nəticə çıxartdım ki, ümidimizi itirməməliyik. Çarəsizliyin yeganə dərmanı ümiddir. Bəli, heç bir zaman ümidimizi itirməməliyik. Hər zaman ümid etməliyik ki...